Vaxtınız xeyir olsun. Hazırda biz Azərbaycan-Britaniya kollecindəyik və bugün məktəbin açılış mərasimi keçirilir və gördüyünüz kimi valideynlər, şagirdlər açılış mərasimindədirlər. Təmir bitdikdən sonra, daha doğrusu tikinti işləri bitdikdən sonra artıq məktəb açılışa tam hazırdır. Və bugün bizim yanımızda hazırda məktəbin idarə heyətinin sədri və direktoru var. Hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir. Məktəb haqqında bizə ümumi məlumat verin, zəhmət olmasa. Məktəb 2012-ci ildə bağça kimi yaranıb, Britaniya təhsil sistemində çalışır. Kobbisin üzvidir, CIS-in akreditasiya olunmuş üzvidir, Cambridge-in plan sisteminə qoşulub, sırf ingilis dilli Britaniya təhsil sistemində çalışır. Bugün məktəbdə 750-dən çox şagird oxuyur, bütün siniflər fəaliyyət göstərir, eyni zamanda məktəbdə E-Level deyilən Britaniya təhsil sistemində institut qabağı, universitet qabağı öncəki təhsildir, o da təhsil olunur. Məktəbin böyük nailiyyətləri var. Son ildə məktəbimizin iki məzunu, məzunlarımız çox deyildi, az məzun vardı. İki məzunu dünyanın ən nüfuzlu universitetlərinə qəbul olunub, biri Oxford'a qəbul olunub, digəri Mürsəzadə haraya qəbul olunmuşdu? London Borough Universitetində. London Borough Universitetində. Ona görə də biz düşünürük ki, Britaniya təhsilinin Azərbaycanda bu məktəbin və digər məktəblərdə var timsalında inkişafı Azərbaycan gənclərinin dünyaya çıxışına və Azərbaycan gələcəyinin dünyaya inteqrasiyasına böyük şərait yaradacaq. Bu, cənab prezidentin bizim qarşımıza qoyduğu tapşırıqdır. Azərbaycan gəncləri dünyanın hər yerində çalışmağı, fəaliyyət göstərməyi, özlərini göstərməyi imkanı olmalıdır. Bu imkanlardan biri də dildir, ünsiyyətdir, beynəlxalq təhsildir, hansı ki bu məktəb bizim gənclərə gələcəkdə verəcəkdir. Təşəkkürlər Xaliq müəllim. Məktəbin direktoru da yanımızdadır. İyo müəllim, zəhmət olmasa özünü təqdim etsin. Hello there, I'm Ian McCutcheon, I'm the new principal here at ABC, and I'm delighted to be here in Azerbaijan. Ian McCutcheon, məktəbin yeni principalı, direktoru, Azərbaycanda olmağa xoşbaxtdır. Məktəb haqqında düşüncələri nədir, nə fikirləşir və bu məktəb hansı töhfələri verə biləcək? What is your thoughts about the school, what you can do? Well, as you can see, the facilities are fantastic, there's a huge population of children, all here, eager to learn English. Gördüyünüz kimi məktəb fantastik binası var, bir çox uşaqları, 750-dən çox uşağı var və biz hazırıq bu məktəbi regionda birinci məktəb etmək. Təşəkkürlər, çox sağ olun. Mən öyrənmək istəyirəm ki, məktəbdə təhsil və bütün keçirilən dərslər ingilis dilində olacaq işitmək. Əlbəttə, bütün dərslər ingilis dilində aparılır. Və tədris vəsaitləri. Uyğun olaraq tədris vəsaitləri həmçinin. Təbii olaraq təhsil qanuna uyğun olaraq Azərbaycan dili, ədəbiyyatı, tarixi, coğrafiyası da tədris olunur öz dilində. Təşəkkürlər, çox sağ olun. Bəli, gördüyünüz kimi Britaniya Azərbaycan məktəbinin açılış mərasimi keçirilir və məktəbə artıq bu il 750-dən çox şagird qəbul olub və qeyd etmək istəyirəm ki, məktəbdə keçirilən bütün dərslər və tədris vəsaitləri ingilis dilində olacaq. Real TV-nin efirini izləmədə qalın.